Laçın rayonunun Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmasından 27 il ötür. 27 ildir ki, 70 mindən artıq Laçınlı öz doğma torpaqlarından köçürülərək Respublikanın 57 şəhər və rayonlarında məskunlaşaraq məcburi köçkünlük həyatı yaşayır. Hazırda rayon başdan-başa xarabalıq içindədir. Erməni işğalı nəticəsində 13745 yaşayış evi qarət edilərək yandırılıb, rayon ərazisindəki 54 dünya, 200-dən çox yerli əhəmiyyətli qədim tarixi abidələr erməni vandalizminə məruz qalıb. İctimai və şəxsi təsərrüfatlarda olan 25 min başdan çox iri və 200 min başdan çox xırda buynuzlu heyvan düşmən əlinə keçib. İşğal vaxtı 58736 nəfər Laçınlı öz doğma torpaqlarından didərgin düşüb. Hazırda 77 mindən çox Laçınlı məcburi köçkün həyatı yaşayır. Qarabağ müharibəsində Laçının 238 övladı şəhid olub. 66 adam girov götürülüb. 105 nəfər əlilə çevrilib. Müharibədə xüsusi şücaət göstərən Laçınlılardan 5 nəfəri Azərbaycan milli qəhrəmanı adına layiq görülüb. Laçın zəngin təbii sərvətlərə və əsrarəngiz gözəlliyə malik bir diyardır. Rayonun şərqində Qarabağ silsiləsinin cənub-qərb yamacları, şimalında Mıxtökən silsiləsi uzanır. Cənub-qərb hissəsini isə Qarabağ yaylası tutur. Ən yüksək dağ zirvəsi Qızılboğazın hündürlüyü 3594 metrdir. Bol su ehtiyatları olan rayonun ərazisindən axan Şəlbə və Minkənd çayları birləşərək Həkəri çayını yaradır ki, bu çayda Araza qovuşur. Ərazisində turşusu, qala dərəsi, ağanus, xırmanlar, tigik, turş tigik, Nurəddin, Nağdalı, Hacıxanlı kimi müalicəvi əhəmiyyətli bulaqlar, zəngin meşələr, yaylaqlar var. 1961-ci ildə rayon ərazisində nadir təbiət komplekslərini qorumaq üçün yaradılan Laçın Dövlət Təbiət Yasalığı 20 min hektar. 1987-ci ildə yaradılan Qaragöl Dövlət Təbiət Qoruğu isə 240 hektar ərazini əhatə edirdi. Qoruqda 68 növdən və 27 fəsildən ibarət bitki örtüyü var idi. Ermənistan tərəfindən rayonda dövlət və özəl mülkiyyətə ciddi zərər getirilib. Belə ki, işğaldan qabaq rayonda bir şəhər, bir qəsəbə, 125 kənd mövcud olub. 48 sənaye, 63 kənd təsərrüfatı, 217 mədəniyyət, 101 təhsil, 142 səhiyyə müəssisələri fəaliyyət göstərib. Əhəmiyyətli geostrateji mövqeyə malik Laçının işğalı Azərbaycan iqtisadiyyatına ciddi ziyan vurdu. Təəssüf ki, Erməni silahlı qüvvələri tərəfindən işğal edilən Azərbaycan torpaqlarının qeyd-şərtsiz azad olunması, ölkəmizin ərazi bütövlüyü, sərhədlərinin toxunulmazlığı barədə BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi 4 qətnamə, eləcə də Qarabağ müharibəsi ilə bağlı Avropa İttifaqı, Avropa Şurası və digər beynəlxalq təşkilatların qəbul etdikləri qərarlar hələ də Ermənistan Respublikası tərəfindən yerinə yetirilmir. Uzun müddətli məcburi köçkünlük həyatı yaşamalarına baxmayaraq, qürurlarını hər zaman qoruyub saxlayan Laçınlılar inanırlar ki, Dağlıq Qarabağ münaqişəsi Azərbaycanın milli mənafeyinə uyğun həll olunacaq. İşğal altındakı bütün ərazilərimiz düşmən tapdağından azad ediləcək.